Neşriyatı, check-up 6, sınav imtihanı, 4-cü sinif, sual 11. Bu sualımız mətn sualıdır. Mətni oxuyub sualımızı cavablandırmalıyıq. Mətnimizə nəzər salaq. Misir ən qədim dünya ölkələrindən biridir. Aralıq dənizi sahilində yerləşir. Paytaxtı Qahirə şəhəridir. Ölkənin əsas yaşayış məntəqələri Nil çayı boyunca yerləşir. Misirdə hava son dərəcə qurudur. İqlimi il boyu az buludlu olur, çox az-az yağış yağır. Misirdə dünyanın ən böyük çayı olan Nil cənubdan şimala axır. Əhalisinin çox hissəsini ərəblər nöqtələr. Qədim Misir tibb sahəsində digər ölkələrlə müqayisədə çox irəlidədir. İndi siz sualımıza nəzər salaq. Misirin paytaxtı haradır? Biz mətndə gördük ki, Misirin paytaxtı Qahirə şəhəridir. Deməli, doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.